sinirlər bu daha baxın da, nə bilim ki. Bu da məktəb təzələnsin, məktəb. Məktəb bu nədir? Gedin o biri korpusa, o da zəif yardımcı binalar var, pis gündədir. Özümüzümə bunu yaratmışam. İndi deyir, o birisi nələrdir, onu görmürüz. Stil sistemdəki yoxdur. İftidailərdə qoyulur, yuxarıda yoxdur. Bu, burada üçüncü sinifdə mən qoydurmuşam. Məktəbimizə xələr gəlməyəcək.